Sabahdan Ekologiya və Təbii Sərvətlər Nazirliyinin qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyi ilə birgə QHT-lər üçün COP29 ilə bağlı beynəlxalq təşəbbüslər qrant müsabiqəsi başlayacaq. Bunu qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin icraçı direktoru Aygün Əliyeva COP29 ilə bağlı beynəlxalq təşəbbüslər müsabiqəsi ilə bağlı keçirilən brifinqdə deyib. Layihələrin müraciəti üçün son tarix 16 avqustdur. Onun sözlərinə görə təqdim edilən layihələr qlobal iqlim dəyişmələri mövzusunda uyğun olmalıdır. Qrant müsabiqəsində QHT-lər yalnız koalisiya şəklində iştirak edə bilər. Aygün Əliyeva qrant müsabiqəsində layihələrin hansı meyarlar üzrə qiymətləndiriləcəyi ilə də danışıb. Layihələrin qiymətləndirilməsi zamanı müvafiq normativ sənədlərə uyğun olaraq 100 ballıq şkalayla 10 meyar üzrə qiymətləndirmə aparılacaq. Ümumiləşdirsək, layihələrin həm maliyyə əsaslandırması, həm layihənin yazılış stiliskası, həm də ideyanın innovativliyi donorlar üçün çox önəmlidir.